davamlı olaraq ümitsiz, çarəsiz və həddindən artıq yorğun hiss edirsənsə, tükənmişlik sindromu yaşama ehtimalın var. Tükənmişlik sindromu həddindən artıq və uzun müddət davam edən stres nəticəsində yaranan emosional, fiziki və zehni tükənmə vəziyyətidir. Özünü həddindən artıq çox işlə yükləmə, mükəmməlliyyətçilik, pesimistlik, ətrafında səni stresə sala biləcək insanların və hadisələrin olması tükənmişlik sindromunu yaradan səbəblərdəndir. İndi tükənmişlik sindromunun nə olduğuna dərindən nəzər salaq. 1. Davamlı olaraq görəcəyin işləri ertələmək. Əgər daima yeni planlar qurur, lakin heç birini yerinə yetirə bilmirsənsə, daima məsuliyyətlərindən boyun qaçırırsansa, bu sənin tənbəl olduğunun yox, tükənmişlik sindromu yaşadığının bir göstəricisi ola bilər. Bədənin həddindən artıq yorğun hiss etdiyi üçün sənə dayan siqnalı göndərir və yeni məsuliyyətləri öhdəsinə götürməkdən boyun qaçırır. 2. Gördüyün işlərdən uzaqlaşma. Tükənmişlik yaşayan insanlar adətən öz işlərini gördükdə əsəbi və stresli hiss edir və işlərini davam etdirməyi istəmirlər. Bununla yanaşı, əvvəl etdikləri hobiləri də artıq onlara maraqlı gəlmir və hər şeyə maraqlarının azaldığını hiss edirlər. 3. Həddindən artıq səbirsiz olmaq. Ətrafındakı hər kəs səni qıcıqlandırır, hər xırda şey səndə əsəb oyadır və etməli olduğun işləri görməyə səbrin çatmır. Bütün bunlar sənin stres və təşvişə həddindən artıq məruz qaldığını və tükənmişlik yaşadığını göstərə bilər. 4. İşdə, dərsdə və digər fəaliyyətlərində produktivliyinin aşağı düşməsi. Məsuliyyətlərinin üstəsindən gələ bilməmək, işlərini görmək üçün səbrinin çatmaması, işindən və ya digər məsuliyyətlərindən qıcıqlanmağın, məsuliyyətlərindən qaçmağına və dolayısıyla iş və ya dərs performansının aşağı düşməsinə gətirib çıxara bilər. 5. İzolyasiya. Həyatındakı stres səviyyəsi artdıqca, artıq ətrafındakı insanlarla ünsiyyət qurmaq və sosiallaşmaq sənin üçün çətin bir hala gələ bilər və sən tez-tez özünlə tənha zaman keçirməyə ehtiyac duya bilərsən. Tükənmişlik səbəbindən başqa insanlarla danışmaq və ya sosiallaşmaq sənin üçün çox yorucu hala gələ bilər. Unutma, bəzən özümüzlə tənha qalmaq faydalı ola bilər, lakin emosional olaraq izolyasiya yaşamaq sənin üçün təhlükəli və zərərlidir. 6. Yuxu problemləri. Tükənmişlik problemi yaşayan insanların bir çoxu yuxuya yetməkdə, yuxunu davam etdirməkdə problemlər yaşayır. Belə ki, bu fərqlər ya gecə geç saatlara qədər yuxuya gedə bilmir, yaxud da yuxuya getsə belə tez-tez oyanır və ya səhər yuxudan oyandıqda özünü yorğun və heç istirahət etməmiş kimi hiss edir. 7. İmmunitetin zəifləməsi. Həddindən çox stresə məruz qalmaq bizim böyrəyüstü bəzlərimiz tərəfindən ifraz olunan stres hormonu kortizolu artırır. Kortizol adi halda bizim üçün lazımlı bir hormondur, lakin həddən artıq ifraz olunması bizim immunitetimizin aşağı düşməsinə və bu da öz növbəsində xəstəliklərə daha çox məruz qalmağımıza səbəb olur. 8. Mədə və baş ağrıları. Xronik stres fiziki problemlər də yarada bilər, hansı ki, bu problemlər çox vaxt mədə və baş nahiyəsində ağrılarla müşayiət olunur. 9. Streslə mübarizə aparmaq üçün həddindən çox yemək, siqaret və ya alkoqoldan istifadəyə başlamaq. Stresin yaratdığı təsirdən həddindən çox yemək yemək, qanda artan kortizol səviyyəsinin də təsiri ilə kökəlməyə səbəb ola bilir. Eyni zamanda tükənmişlik yaşayan fərdlərin siqaret və alkoqol istifadəsini başladığı da müəyyən edilmişdir. Tükənmişlik sindromu ilə mübarizə aparmaq üçün ilk öncə səndən nəyin tükənmişlik yaratdığını tap. Bu sənin işin, ətrafındakı insanlar və ya yaşam şərtlərin ola bilər. Bu mənbəni tapdıqdan sonra bu sahədə müsbət alternativləri dəyərləndir və hansı vacib dəyişiklikləri etməli olduğuna qərar ver. Əgər münasibətlərində səni tükətən insanlar varsa, onda sərhədlərini düzgün müəyyənləşdirməyi öyrən. Səni xoşbəxt edən şeyləri kəşf et və onları tez-tez təkrarla. İstirahət etmək üçün yetəri qədər zaman ayırdığından əmin ol. Bəsləyici qidalar ye və yetəri qədər su iç. Sevdiklərinlə zaman keçir, lakin burada aşırıya qaçma. Bəzən özünlə yalnız qalmaq üçün də zaman ayır. Hər gün bir qədər fiziki aktivliklə məşğul ol. Daha çox rahatlamaq üçün meditasiya, yoga və digər fərqindəlik çalışmaları et.
Bütün bunlar yardım etmediği halda psixoterapiyaya müraciət et. Eğer videonu bura kadar dinlədinsə ve kanalıma hələ də abone değilsənsə, kanalıma abone olmağı ve videonu beğenmeyi unutma. Bununla yanaşı, rəylərdə mənə dəstək ola bilər və yeni videolarımdan anında xəbərdar olmaq üçün bildirişləri açabilirsən. Sevgiyle qal.